Azərbaycanın xalq artisti Mehriban Zəki müalicə olunduğu xəstəxanadan evə buraxılıb. Axşam Sait xəbər verir ki, aktrisa qəzadan sonra sosial şəbəkə hesabında ilk foto görüntüsünü paylaşıb. Sənətçi fotoya anlamayana qədər heç bir emosiyanı yaşaya bilməzsən sözlərini yazıb. Məlumat üçün xatırladaq ki, Mehriban Zəki mart ayının 22-si Saray qəsəbəsində əməkdar mədəniyyət işçisi Oqtay Əliyevin idarə etdiyi avtomobildə qəzaya düşmüşdü. Hadisə zamanı Oqtay Əliyev həyatını itirmiş, Mehriban Zəki və Oqtay Əliyevin həyat yoldaşı, əməkdar artist Dilarə Əliyeva isə müxtəlif bədən xəsarətləri almışdı.